köksünü tavan edip. Gel boyuna kurban, gündüzü intizar dayan. Meskenim Karabağ, yaman kar dayan. Gel boyuna kurban, ay vatan ol. Meskenim Karabağ, yaman dar dayan. Gel boyuna kurban, ay vatan ol. Şuşa yaylağının sis duman aldı. Gözleri doldu. Tokana meşesi saçıyordu. Gel boyuna kurban, ay vatan oldu. Şuşa yaylağının sis duman aldı. Karı bülbülü gözleri doldu. Tokana meşesi saçıyor. Gel boyuna kurban, ay vatan ol. Gel boyuna kurban, ay vatan ol. Gel boyuna kurban. İnkişaf TV-nin rəhbəri Nahid Cavanşiroğlu və xüsusi müxbir Elşən Əliyevin təşkilatçılığı ilə Suraxanı rayon Hövsan qəsəbəsində 10-cu yaşayış binasının yanındakı Xeyşər evində Aydın Həzratovun 7 mərasimi keçirilmişdir. İnkişaf TV-nin təşkilatçılığı ilə keçirilən Aydın Həzratovun 7 mərasiminə öz maddi dəstəyini göstərən sahibkar Musayev Nofəl Natiq oğluna öz təşəkkürümüzü bildiririk. Musayev Nofəl Natiq oğlu bir çox şəhid və qazi ailələrinə dəstək olmuşdur və 44 günlük vətən müharibəsində də əsgərlərimizin görüşünə getmiş və onlara maddi dəstək göstərmişdir. Onu da deyim ki, Nofəl Musayevin atası Natiq Musayev də 1-ci Qarabağ döyüşlərinin iştirakçısı olmuşdur. Bir daha qazimiz Aydın Həzratovun 7 mərasiminin keçirilməsində maddi dəstəyinə görə ona İnkişaf TV-nin adından öz təşəkkür və minnətdarlığımızı bildiririk. Qazimiz Aydın Həzratovun 7 mərasimində Suraxanı rayon icra başçısı Əzəzov, onun müavinləri Fuad Cəbrailov, Könül Axundova, icra strukturları, bələdiyyə sədrləri, Dövlət Təhlükəsizlik Xidmətinin Suraxanı rayon idarəsinin rəisi Rauf Məmmədov və Suraxanı rayon polis əməkdaşları iştirak etmişdilər. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Elşən Əliyev, İnkişaf TV. Beyhan zabitimizin məclisinə yetişmişik. Onun haqqında Quran-ı Kərimdən ayələr oxuyacaq. İnşallah oxuduğumuz ayələri mənim qardaşımızın 10-ci imansında digər şəhidlərimizin ruhunu etaf edərik vətən ilə Allah. Quran-ı Kərimdə bir ayə var. O şəhidin o məşğul. Çox adam bu ayəni bilmir, bilsə də yadına düşmür. Buruz surəsində and olsun şəhadət verənə və and olsun şahid olan. Şəhadət verən nədir, şahid olan nədir? Kimdir? Doğrusu, təsdiq mənasında. Yəni, mən bunların şey təsdiq deyiləm, şəhadət verən. İlmül yədin, ey gül yədin, yəkul yədin. Var elimlə yədinə çatmaq. Allah əzir versin. Sankor ola bilərdi, amma həqqə yəqin ola bilərdi. Həqq ul yəqin deyərdi.
Bu günləri biz şəhidimizin məclisində yığışmışıq. Bizi bura yığan onun məqamına şahid olmalıdır. Biz gəlmişik şəhidlərin məqamlarına şahid olmalıdır. Allah bizi halka şahid olanlardan, şəhidlərin məqamına şahid olanlardan qərar versin. Peyğəmbər vali Peyğəmbərə salavat çəkir. بسم الله الرحمن الرحيم والفجر وليال عشر والشفع والوتر والليل إذا يسر هل في ذلك قسم لذي حجر ألم تر كيف فعل ربك بعاد رمزات العماد التي لم يخلق مثلها في البلاد وثمود الذين جابوا صخر بالواد Çok sağ olun. Allah razı olsun. Şahid ailelerimizi, bu bazılarımızı döyüşlərində iştirak etmiş və yaralanmış qazimiz Aydın Həzrətov Əlibaba oğlu 28 apreldə dünyasını dəyişdi və ata yurdu olan Quba şəhərində dəfn edildi. Bildiyiniz kimi qazimiz uzun müddət xərçəng xəstəliyindən əziyyət çəkirdi və bu səbəbdən də dünyasını dəyişmişdi. Qazimizin üç mərasimini
Mətanət Uğur Media Xəbər İnformasiya Agentliyi Əsgərova Mətanət Akif qızı öz üzərinə götürmüşdür. 7 mərasimi isə hal-hazırda biz Suraxan rayonu Hövsan qəsəbəsində yerləşən 10-cu binanın yanındakı xeyirşər yerində İnkişaf TV-nin İnkişaf İnternet Televiziyasının rəhbəri Nahid Cavanşıroğlu, Xüsusi müxbir Elşən Əliyev ilə birlikdə bu 7 mərasimində bizim təşkilatçılığa öz dəstəyini göstərən, maddi dəstəyini göstərən sahibkarımız Musayev Nofəl Natiq oğluna da öz minnətdarlığımızı bildiririk. Çünki Nofəl qardaşımız şəhid və qazilərimizin ailələrinə bir neçə dəfə iftar sürfəsi açmışdır və indiyə qədər də şəhid və qazi ailələrinə yardım edir, dəstək durur, köməklik göstərir. Onu da deyim ki, Nofəl qardaşımızın da atası Natiq bəy də 1-ci Qarabağ döyüşlərində qazi olmuşdur və o da hal-hazırda bu mərasimdə iştirak edir. Bugünkü gün mərasimdə Suraxanlı rayon İcra Hakimiyyətinin başçısı Əziz Əzizov da qazimizin Aydın Həzrətovun 7 mərasimində iştirak etmişdi. Dövlət Təhlükəsizliyinin xidmətinin rəisi Suraxanlı üzrə o da başçımız Əziz müəllimlə birlikdə bu mərasimdə iştirak etdilər. Bütün şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Qazilərimizə də Allah şəfasını versin deyirəm. Sağ olun. Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Biz bugün qazimiz Aydın Həzrətovun 7 mərasimindəyik. Vətən müharibəsi qazilərin və şəhid ailələrinin dəstək ictimai birliyinin sədri Oktay Mirəlizadə ilə birlikdəyik. Çox sağ olun, dəyərli qardaşlar. Bu günləri Aydın qardaşımızın üzrünə yığışmışıq. Biz onun ailəsinə, yaxınlarına, ictimai birliyimiz adına rəhmət deyirik, Allah məkanını cənnət eləsin və bugünkü gündə bizim üzərimizə düşən nə olubsa da Aydın qardaşımız üçün evinin ziyarət eləmişik, sağlığında araba ehtiyacı var idi, sağ olsun Süleyman qardaşımız onu çatdırıb ona həmin vaxtı, nə lazım idisə bizim ictimai birlik əlindən gələni elədi. Təəssüflər olsun ki, dünyasını dəyişdi, Allah rəhmət eləsin, məkanı cənnət olsun, ailəsinin başı sağ olsun. Vətən müharibəsi qazilə və şəhid ala ictimai birliyinin Abşeron rayon sədri Cəfərov Süleyman. Deməli, bu gün onu demək istəyirəm ki, Azərbaycan ordusu daha bir zabitini itirdi. Onun ailəsinə başsağlığı verir dərin üzümlə. Biz cəmiyyət olaraq əlimizdən gələn elədik. Rəhmətli qazımızı əl arabasından təmin elədik. Ailəsinə dəstək oldu, maddi, mənəvi. Gücümüz çatan bunu elədi. Təbii ki, burada qədər ilahinindir. Allahdan səbir diləyirəm. Evladlarına can sağlığı versin, ailəsinə can sağlığı versin. Bugünkü gün bir zabitin yetişməsi üçün illər sərf olunur. Yenə də qismət. Allah rəhmət eləsin, məkan cənnət olsun. Allah bütün şəhidlərimizin ailələrinə səbir versin, bütün şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə şəfa versin. Çox sağ olun, minnətdarım bugün iştirak etdiniz. Hörmətli İnkişaf TV izləyicilər, 7 mərasimində Kamil bəy də iştirak edib. İndi burada içində də bizə ətrafından Vətən Mühafizə Xidmətinə Xüsusi Şöbənin rəisi Kamil Kamranoğlu Babayev. Bildiyimiz kimi qazimiz hava hücumundan müdafiə qoşunlarında xidmət etmiş. Azərbaycan Silahlı Qüvvələrinin baş leytenantı kimi bütün döyüşlərdə, eyni zamanda aprel döyüşlərində xüsusi xidmətləri ilə fərqlənmişdi və eyni zamanda vətənpərvərliyi ilə fərqlənmişdi. Aprel döyüşlərində isə ağır baş nahiyyəsindən ağır zərbələr almış və həmin zərbələr nəticəsində bir neçə ay, bir neçə illər müayinə və müalicə olunmuşdur. Müalicənin və müayinənin heç bir nəticəsi olmamışdır və bir neçə 7 gün bundan qabaq desək bugünkü tarixlə Aydın Həzrətov şəhadətə qovuşmuşdur. İnkişaf TV olaraq sizlər də çox vətənpərvərlik ruhu ilə şəhidimizin region üzrə yaşadığı, doğulduğu, böyüdüyü Quba şəhərinə yola salınmasında da
iştirak etdi. Sizə də təşəkkür edirəm. Və biz həmişə vətənin mühafizə sistemində rəhbərliyimiz tərəfindən verilən tapşırıqları və bu cür yerinə yetirmişik ki, həmişə rəhbərliyimiz bütün təlimatlarında bizə bir tapşırıq veribdir. Qazilər və şəhidlərin həmişə bütün məclislərində yüksək səviyyədə iştirak etmək və onlara yaxından dəstək olmaq. Eyni zamanda biz, mən şəxsən rəhbərliyimiz adından şəhidimizin ailəsinə başsağlığı verirəm. Yəni Allah onların rəhmət eləsin, Allah şəhidimizin məkanını cənnət eləsin. Zaten şəhidlərimiz cənnətlikdir. Sizə də təşəkkür edirəm ki, informasiya agentliyi olaraq həmişə şəhidlərin ailələrinə dəstək olmuşsunuz, qazilərin yanında olmuşsunuz, onların çətinliklərini, sosial və qeyri-sosial məsələlərin həlli üzrə çalışmışsınız. Xidmətiniz yəqin ki, xalqımız tərəfindən də, dövlətimiz tərəfindən də dəyərləndirilir. Jurnalist peşəsi çox çətin peşədir. Mən şəxsən İnkişaf TV-nin rəhbəri Nahid Cavanşıroğluna təşəkkür edirəm. Ona görə ki, o həmişə şəhid ailələri ilə bizcə müxtəlif tədbirlərdə, müxtəlif səbçidə tədbirlərdə iştirak etmişdi. Və eyni zamanda mən belə başa düşdüm ki, qazimizin şəhidlik statusu, şəhidlik statusu ilə bağlı tələbləri var. Çünki şəhid anasının danışığından hiss elədim ki, yəni inşallah yəqin ki, dövlətimiz də nəzərə alacaq. Bu üzrə bizim işimiz deyil, bildiyiniz kimi aidiyyət üzrə qurumların işidir. İnanıram ki, inşallah dövlətimiz də qazimizin müharibə döyüşçüsünün, aprel döyüşçüsünün yəni başından aldığı zərbə nəticəsində dünyasının dəyişməsini nəzərə alacaq və şəhidlik statusunda yəqin ki, dövlətimiz əsirgəməyəcək inşallah. Allah Ali Baş Komandanımızın canını sağ eləsin. Onun həmişə yanında sıx birləşmişik. Biz Ali Baş Komandanımızın ətrafında sıx birləşdik ki, bu günləri nə qədər şəhidlər versək də, nə qədər qazimiz olsa da, amma bizim fəxrimiz, qürurumuz var. Biz qürur hissi ilə deyə bilərik ki, Ali Baş Komandanımızın ətrafında sıx birləşdik və yağı düşmənləri məhv etdik, darmadağın etdik. Onlar bu günləri Azərbaycan əsgəri adı gələndə, Azərbaycan zabiti adı gələndə sirirlər, əsirlər, yerlərində dayana bilmirlər. Bizim üç rəngli bayrağımızın mənasını belə hələ onlar dərk eləyə bilmirlər. Çünki bizim üç rəngli bayrağımızın çox geniş və mənalı mənaları var. Yəni, o məna onu bildirir ki, biz qəhrəman millətik, bizim qəhrəman sərkərdəmiz var. Biz, belə deyək, düşmənlərimizin başıboş rəhbərləri kimi rəhbərlərlə döyüşə girmədik. Bu günləri aydın kimi minlərlə şəhidlərimiz var. Amma ona baxmayaraq, bizim şəhid analarımız qürur hissi ilə, şəhid ailələri qürur hissi ilə deyir ki, mən şəhid anasıyam, mən şəhid bacısıyam, mən şəhid ailəsiyam. Bunlar niyə qürurla deyir, bilirsiniz? Çünki bizim dövlətimiz, bizim şəhid, bilirsiniz hamımız görürsünüz, daima şəhid ailələrinin yanında olub, daima şəhid ailələrinin sosial hüquq məsələlərini həll edib, problemlərini aradan qaldırıb. Yəni bizim dövlətimiz ona görə də qəhrəman bir ölkədir, bizim rəhbərimiz ölkədir. Bizim dövlətimiz sınmaz, əyilməz, yenilməz bir dövlətdir. Ona görə də mən yenə təkrar edirəm ki, Allah Teala Aydın qardaşımızın, cənab baş leytinantın ruhunu şad etsin. İnşallah inanıram ki, dövlətimiz də, xalqımız da onun ailəsinə həmişə yaxından dəstək olacaq və dövlətimiz də şəhidlik statusunun verilməsi ilə bağlı yəqin ki, xüsusi tədbir görəcək. Yəni, bu bizim işimiz olmadığına görə, yəni mən heç bir şey deyə bilmirəm. Amma inanıram ki, dövlətimiz araşdıracaq bu məsələni, həqiqətlər üzə çıxacaq. Bəlkə də indi biz, belə deyək də, deyillər eşidirik. Amma reallıq fakt var. Fakt deyilən bir şey var, məsələn, sənətdir. O sənət əsasında, yəni bütün bizim hökumətimiz, bizim dövlətimiz, bütün zabitlərin, əskərin, sıravi bir əskərin belə hüquqlarını tapdalamamışdır. Onlar unudulmamışdır. Onların xidməti dövlətimiz tərəfindən, xüsusilə də Ali Baş Komandanımız tərəfindən dəyərləndirilmişdir. Və məsələn, bizim mən şəxsən xidmət etdiyim, xüsusi şöbənin rəisi olduğum vətənin mühafizə xidmətində bəlkə deyim ki, yüzlərlə qazilər əməkdaşlıq edir. Yəni, niyə? Çünki bizim rəhbərlik
Etibar müəllim həmişə qazilərə dəstək olub. Həmişə qazilərin yanında olub. Şəhid ailələr var, şəhid qardaşları var ki, onlar bizim vətən mühafizə xidmətində iştirak edirlər, əməkdaşlıq edirlər. Onun görə mən sizə təşəkkür edirəm. Çox sağ olun ki, siz şəhidləri həmişə vəzifə borcunuzu yerinə yetirərək yad edirsiniz, şəhidlərin yanındasınız. Sizin rəhbərlik Nahid Cavanşiroğlu xüsusilə yəni bu məsələdə öz missiyasını ortaya qoyub, həmişə yüksək səviyyədə nailiyyətlər əldə edib, yüksək səviyyədə video çaxlar hazırlamışdı və mən də yenə təkrar edirəm, bir Azərbaycan vətəndaşı kimi, sizin kimi jurnalistlərlə diqqətinizə görə təşəkkür. Xayla xanım da iştirak edib, Xayla xanım bir dənə ətraflı məlumat verəsə özü təqdim edirəm. Mən Vətən Bağı İctimai Birliyinin sədr maviniyəm. Mən də devletimdən xahiş edirəm, bizisini qəbul eləsinlər. Necə lazımdır, bir şəhid ailəsi kimi ona da hörmət qoysunlar. Məkanı cənnət olsun, bizim üçün apreldə, 91-də, 44 gündə hamısı bizim üçün şəhiddir. Cəmi şəhidlərimizə məkanı cənnət olsun, burada iştirak edən qardaşlarımızın canı sağ olsun. Allah kömək olsun, təşkil eləyib, xərç qoyub, xərç çəkən qardaşımızın da qazancı artıq olsun. Bəli, Nofər müəllim, qazancı artıq olsun. İnşallah ki, indən belə aydının körpələrinin xeyir işinə yığılaq. Çox sağ olun, təşəkkür.